Özbekistandakı bu hadisələrin Qazaxstan prezidentinin orada danışıqıyla mənə görə birbaşa əlaqəsi var, mənim düşüncəmdir. Söhbət Bəli, Pokayev də gəldi. Bəli, bəli. Bəlkə qaytmasındanmı gedir? Bizə qaytmaq deyəndə bir kilən çıxılmaydı ondan. Yəni o dedi də, prinsipçə deyilmi? O qan. E, yəni onda... o ona dedi ki, birincisi başa saldı ki, ona ki, siz deyirsiz, siz bizi xilas edəcəksiniz, bizi heç kim xilas edə bilmir, biz özümüz biz özümüz xilas edərik. İkincisi də deyirsən, oral da uqanstan heç ölkə deyim, mən deyirəm yox erməni ordu salmışdı Qazaxstan üçün. O var üçün gülməli gələ gələ sən erməni gəlib bizə sən gör kim ki mən burada gəlib ordu ilə bizi təhdid, orada Azərbaycanın 2 dəqiqəsinin uzumsu. İndi bizə gəlib burada. Qazaxlar ona görə də Tokayev o ictimai rəyi Simonyan da üzünə. Orda <laughs> kisəyan da oturmuşdu, kisə yan, kisə Kisayan, yanında <laughs> üzünə və Putinün də üzünə ona başı saldı ki, biz elə Çingiz dinə mənessəsi. Çaşma. Biz o 40% rus var bizdə. Biz onun da qulağını burub sakitləşdirə bilərik. Hı -hı. Heç də Çin də dəfələrlə Çinin adını çəkdi, Çinin dövlət başının adını çəkdi. Hı. Yəni biz sağ vurub sol vurmaq burada deyildi. Türkin adından danışıram amma Çinin adını çəkirdi. Çünki Çin Qazaxstan iqtisadında çox böyük əhəmiyyəti var. Çin girib Qazaxstan. Çin təkzə Qazaxstan yox, Rusiyaya girib. Hı -hı. Rusiyanın demək olar ki, uzaq şərqində Çinin əlində böyük iqtisadi imkanları var və istehlənlər də deyillər. Azərbaycan isə iqtisadi azad ölkədir. Yəni demokratik, yəni insan hüquqları baxımından çox da azad olmasa, amma iqtisadi azad ölkədir. Onda Chevron, Shell, BP, Çinin güclü şirkətləri, Türkiyənin güclü şirkətləri hamısı Qazaxstandadır. Onlar imkan verməzləri ki, Rusiya orada ordusu ilə otursun. Buna görə də o sözü dedi. Ondan sonra da Özbəkistanın belə fəallaşması, Özbəkistanda yeni dövlət başçısının uğurları var. O dövlət başçısı, bilirsinizsə, Özbekistan neçə ildə bax yanaşıyıq, elə bilirdi ki, başqa planetdə yaşayır. Oların bizlə heç bir münasibəti yox idi, Türkiyə ilə heç bir münasibəti yox idi. Hətta bizə qarşı e, kəskin belə sözlər də bəzən danışıb o, o keçmiş dövlət başçısı, "A, Rusiya bunu yiyə bilməz." Hə. Onun deməli qarnı hesab edir, o hələsə qarnın altında. Azərbaycan, Özbekistan, Qazaxstan belə yaxınlaşırsa, demək ki, Ukrayndan da daha çox bu tərəfdən eee çox güclü bir rəqib doğuldu.